burada necə yaşayayım? Hamısı sudur içeyim. Hamısı sudur içeyim. Qırılıb pəncərələr. Mən burada necə yaşayayım? Nə qədər müraciət edirəm də heç kim mənə köməklik etmir. Kanalımıza müraciət edən Astara rayon sakini İlhamə Süleymanqızı deyir ki, o çöl şəraitində çadırda yaşayır və yağan yağış yaşadığı çadırın içinə dolur. Şikayətçi dəfələrlə aidiyyatı qurumlara müraciət etsə də nəticə olmayıb. Vətəndaş 1-ci vitsi prezident Mehriman Əliyevaya müraciət edərək ona kömək edilməsini xahiş edir. İlhamə Süleymanqızı, Astara rayon mühit kəndində yaşayıram. Bu neçə dəfə mən şəkillə yollamışam, neçə dəfə bütün organlara müraciət etmişəm, heç kim mənə kömək etmir. Bax, bu mənim evimdir, palçıqdır, su gəlir, içinə girir. Buradan gəlir, gəl oğlum, gəl çək. Buradan girir, su evin içindədir, bax, evin içindədir su. Mən burada necə yaşayayım? Ora qırılıb, bura sudancı, hamısının içindədir. Evin içi, bax, bu yağışda mən necə yaşayayım? Bax, hamısı sudur içi. Qırılıb, pəncərələr. Mən burada necə yaşayayım? Nə qədər müraciət edirəm də, heç kim mənə köməklik etmir. Xahiş edirəm, bütün orqanlardan xahiş edirəm, mənə kömək eləsinlər. Mehriban xanımdan, prezidentimizdən xahiş edirəm, mənə kömək etsin. Bu vəziyyətdə yaşamaq mümkün deyil. Bu mənim palatkamdır, bu da su içinə. Bax, su içinə girir. Mən burada necə yaşayayım? Bu vəziyyətdə artıq mamur basır bura. Mən burada necə yaşayayım? Burada yaşamaq mümkündürsə, uşaqlar burada mümkündürsə, prezidentdən xahiş edirəm, mənə kömək etsinlər. Mən burada yaşaya bilmirəm daha. Bu palçıqda da indi də mənim ki, çarə qılmırsa, daha haça mənim ki, çarə qılacaq ki, mən bu vəziyyətdə yaşayım. Su evim içindədir. Mən necə yaşayım bu vəziyyətdə? Xahiş edirəm prezidentdən, Mehriban xanımdan xahiş edirəm, mənə kömək edin. Bu mənim yolum, bu mənim palçığım, bu mənim həyatım. Mən burada necə yaşayım? Mən burada uşaqları məktəbə bir yaşayışım. Oradan necə göndərim? Necə bu vəziyyətdə uşaqları mən necə çıxardım çölə? Xahiş edirəm, mənə kömək edin. Xahiş edirəm.